Bu mənəm. Darıxma. Buradakı vacib işlərimizi qaydaya salandan sonra yenə sənin sərəncamında olacağım inşallah. Ne olub sənə? Thank you.
Vaxtı elə tez ötür ki, məsələ elə bil dünən olub. Adamın heç inanmağı da gəlmir. Allah rəhmət eləsin. Ölənlərinizə rəhmət. Qardaşınız bir dəfə də gəlmişdi. Özümüz yola saldıq, istədiyi kimi. Qardaş da ki, ax, biz mütləq sizə baş çəkəcəyik. O məsələni də bir dəfəlik həll eləyərik. Sallallahu aleyhi ve aleyhi sellem. Vel Kur'anil Hakim. İnneke le minel mursalin. Ela siratin müstakim. Bilirsiniz ki, mən sizin məsələ ilə çoxdan məşğulam. Valla, inanın, məni bürokrat saymayın. Allah sizin o ərinizə rəhmət eləsin. Əsil qəhrəman olub. Siz bilmirsiniz bu nə qədər ağırdı. Mən sübut eləməliyəm ki, biz... Axı bu nənə, mənim ərimə... ...aid olan məsələdir. Hayır, gəlin, gəlin bir yerdə fikirləşək. Hə? Götür, qoy eləyək. Mən başa düşürəm. Sizə çətindir, vacib lazımdır. Uşaq üçün mavinə filan, müxtəlif güzəşlər. Valla mən... Getməyin, axı mən... Ah, professor. Siz heç də... ...dahi... ...deyilsiniz. O bir qazan yarma yedi. O bir qazan yarma yedi. Professor ilk baxışdan kosmik dərəcədə mariflənmiş, kamil və püxtələşmiş bir insan Tezahürünü kəsb eləsə... Sən bu qızdan nə istəyirsən? Onu rahat bırak, alça. Hə, necədir? Necə də təsirlidir. Necəsiz? Siz əsil qəhrəmansız. Uşaqlar, məni bağışlayın. Getməliyəm. Mənə xanım. Hə, bəli. Bir dəqiqə. Maşallah, gözəl görünürsünüz. Məndə bir layihə var, müzikal. Sizin üçün çox maraqlı olar. Siz kimsiz? Rəhman Məlikov. Biz sizinlə görüşmüşük. Çox sağ olun, amma mənim indi o qədər də... Allah rəhmət eləsin. Sağ olun. Olarsa zəng eləyim. Bilirsiniz, mən indi formada deyiləm. Bağışlayın. Deyə bilmərəm, bəlkə sonra... Hop. Həyat davam edir. Əlbəttə.
muncuqlarım hanı? Harda battı? Mən muncuqlarsız heç yerə gedə bilmərəm. Hə? Çünki riyaziyyatdan həmişə iki alırdı. Dərsiz. Telefon zəngi? Bəli. Kimdir? Bir qoyun. Qoyun yox. Qoyun. Bir qoyun dinləyək də. Bəli. Rəsədxanadandı. Nəhayət. Bu nədir? Tübəndiyə pulaq göndərmişlər. Orada burada indi qalmaqal salın. Sən də sakitləş. Axı mən sizdən dönə-dönə xahiş elədim. Yalvardım. Ona görə ki, məni məzirlər. Bəkdən qışqırmayın. Bu sikahı qorxu. Bu, ağ oldu. Bu, biyabırçılıqdır. Davam eləyək. Nəyə gülürsünüz? Biz gülmürük. Kimin arası açılıb? Elə həmin surətlərdir. Necə? Özü də müntəzəm olaraq. Deyim, nəyin nəticəsidir? Səhnə etikası. Siçan həyatıdır. Ən yaxşısı, kütləvi səhnədə bir kəlməsiz, mətinsiz. Heç olmasa teatr və öz şəxsiyyətiniz barədə fikirləşməyi yaddan çıxarmayın. O da hər adama qismət olmur. Hə? Pərverdigara, mənim daha sözüm yoxdur. Təklifim də həmçinin. Vini, vidi, vid. Tamamilə haqlısız. Mən təəssüf eləyirəm ki, məşqə gecikmişəm də mənim gecikdiyimə görə siz... Onu mənə ver. Mənim muncuqlarımı, nə olsun, az görmüşük bu cür mədəni adam. Nə qədər istəyirsən, iti və tök. Mənim muncuqlarımı o harda gizlədib. Yox, bəli. Mənim çəhrayı muncuğumu tapıb qaytarana qədər yerimdən tərpənən deyiləm. Professor, lütfən taksi çağırın. Qutardıq. Gələn qalmaz, gedən gəlməz, əcəb sir. Bir əvvəl var, bir axır var deyiblər. Yalan sözdür. Nə əvvəl var, nə axır. Salam bacı. Oh, pardon. Amma səmimi qəlbdən. Sən Allah bağışla mənim ədinə. Bacı canı, qəbir salınlıqdan qorxuram ona görə. Gələ bilmirəm. Valla Yasin oxuyur. Mən də həmişə içmişəm. Yaxşı. Burada niyə durmuşsan? Vallahi. Gedək, uşaqla dayı evdədir. Yox, gələ bilmərəm. Gör nə oldu. Neçə vaxtı bədənimə su da dəymir. Sən oğlum dayısını tanımasa yaxşıdır. Bağışlasan Allah. Pulum az qaldı. Həmişəki kimi. Məndə də çox deyil. Oğlanım elə budur. Mən... Götür. Nə qədər lazımdırsa götür. Al. Əslində bu mənim üçün azdır. Amma... Hə, o dəfə gəldim, sən yox idin. Sənin qonşularından borc aldım. Qaytar bunu onlara. Amma onlardan ehtiyatlı ola. Belə bir təhər adamlar. Gözüm su içmir onlardan. Yaxşı, mən getdim, sağ ol. Sağ ol. Tüm mənə. Əclafam demə. Sən Allah ürəyinə salma. Dərdin azdır bəyə. Thank you.
Ben sizi bak, bu monitörde görende bu kanaate geldim ki, elə sizi ben özüm kabul edeyim. Teşekkür ederim, çok sağ olun. Bilirsiniz, ben demek istedim. Bir dakika, şimdi danışarsınız. Sultan bak. Kaşşak! Bu biri. Hah, hanım, meyruz ne çeşir? Çay yoksa kahve? Onda kahve. Ella, kahvenin arasından. Sizin vaktinizi almak istemezdim. Özür istedim, ama... bilirsiniz Mədinə hanım. Sizin kimi qəşəng xanımlardan bura yolu düşən çox az olur. Ulduzdu axı. Üzr istəyirəm. Mən sizi oyun bir proqramda gördüm. Nə idi o proqramın adı? Sultan, sən də baxırdın, nə deyəsən? Hansını deyirsən? Nəysə belə, janrlar, üslublardan idi. Hə? Bax, siz orada dahiyanə şəkildə himcim oynadınız. Təbrik edirəm. Çox sağ olun, amma onlar mən... Üzr istəyirəm, o profesör nə idi? Tiyatuşunas. Bax, onu da siz yaxşı bağladınız. Elə yadımda qalır ki, qəşəng idiniz, qəşəng, qəşəng, əsil ulduzsuz. Yadındadır da, Sultan? Əvvəlcə o hərif, bax, burada ortada dayanmışdı. Əlində də çubuq, maçəsat göstərirdi. Ulduzsa qıraqdan əyləşmişdi. Paho! Sonra bir əngamə qovdu ki, rejissor olsa ancaq sizi göstərirdi. Qəşəngsiz, qəşəng, qəşəng. Mən sizə minnətdaram, amma bəlkə bir vəkil kimi... Üzr istəyirəm, Mədinə xanım. Bax, Sultan. Qəşəng! Mədinə xanım, mən sizin sənətlərə çox diqqətlə baxdım. Hər şey mənə aydındır. Amma baxır, ona hansı tərəfdən yanaşasan. Bax, sizdə şahid materialları azdır. Qonşular, qohumlar, iş yoldaşları, vəsailə... Açığını deyim ki, mən bu məsələyə özgələri qarışdırmaq istəməzdim. Niyə? Bilirsiniz. Aaa, aydın oldu. Şəxsi həyat, qadın ləyaqəti başa düşürəm. Amma bilirsiniz, sizdə bu hal özü müstəsnadır. Məsələn, bax, belə bir xanım, hə? Hə, Sultan? Bax, sizin kimi sənətkar, bax, bu cür kübar qadın və müharibədə həlak olmuş qəhrəman zabit. Biraz müstəsnadır. Nəsə düz gəlmir. Özü də elə bil ki, nəsə çatmır. Mən onların gözü ilə deyirəm. Bürokratlar, saldafonlar, şovlar, hərənin bir umacağı var. Bax, sizin kimi qəşəng, hörmətli xanımları adətən onlar zəngin adamların yanında görməyə alışıblar. Vaxtınızı aldım, bağışlayın. Sultan, getdi. Hacı, gəl, gəl, bu saat gəlirəm. Salam aleyküm. Salam aleyküm. Yadımdasınız. Gəlin. İşləriniz necədir? Sağ olun. Yollaşınız nətərdi? Allah rəhmət eləsin. Mən bir Yasin oxuyaram. Olub. Bəli. Mən onu xatırlayıram. Rəhmətli yaxşı adam idi.
iPhone'dan. Yadımdadır, siz kəbin kağızını da götürmədiniz. Çıxıb getdiniz. Dediniz ki, sonra qayıdıb götürəcəksiniz, hə? Hə. O da yadımdadır ki, rəhmətlik yaman tələsirdi. Cəbiyə. Başa düşürəm. Sizin ər-arvad olduğunuzu təsdiq edən sənəd lazımdır. Dövlət kəbiniz də yoxdur. Ortada uşaq var, elədir. Elə bilirsiniz, məscidin kağızını götürəcəklər. Allah eləsin. Aparın, verin. Bəlkə götürdülər. Düzgün deyil bu. Düzgün deyil. Bacı, belə görürəm ki, siz ədalət axtarırsınız. Bir möcüzə. Mən peyğəmbərlərdən misal gətirib, başınızı aparmaq istəmirəm. Amma həqiqətən, o kəs səadət tapar ki, halal yaşayır. Və heç kimdən buna görə mükafat ummur. Bu sözləri mən özüm yazmışam. Heç yerdə oxumamışam. Xoşuna gəldi, bacı. Buyur. Sənə bir söz də deyim. Ədalət deyilən şey yoxdur. Uydurmadır. Şəxsən mən onu görməmişəm. Bunu orada burada danışma, yoxsa mən hər yerdən qovarlar. Ədalət yoxsa, deyil, mən onu axtarı tapmaq da mümkün deyil. Bilirsən nəyə görə? Ona görə ki, hər ənin öz ədaləti var. Hamısı da bir cürə. Bu, istədiyiniz arayır. Bir də bu. Daha heç nə yoxdur. Çünki o cəbhəyə tələsirdi. Gözləyə bilmirdi. Nə biləydi ki, son gedişidir. O keyfə getməmişdi. Axı bilirsiniz. Az, sənin nə bəd ayağın var? Ay, fərsiz! Parikim düşdü də. Kəs, deyirəm sənə! Rol aldın! Sən də kəs!
Ventilatör koşmak lazımdır. Kes! Teatr güçsüzleri məhv edir. Teatr onlara nifrət edir. Kesin! O killerdi. Her gelen başa çebilmez. İmtihandı. Keçmeyen ölür. Teatr məni de öldürmək istəyirdi. Ama benim jiletim var. Güllə batmaz. Bu nədir? Bravo, bravo. Əla hərbi idman təlimatı. Əhsən, qaydasız döyüşlər. Ay şərəfsiz. Bura bax. Sən bu cındır yumurunu saxla. Saxla özün üçün. Hamını boğaza yığmışsan, bəsdir daha. Məşqimizi pozmuşsan, hələ bir danışmağa dilin də var. Sən haranın zibilisən ki? Mənim qabağımda söz danışırsan. Gətirmişəm, dayan. Kəsin, bəsdir. Bu nə terrariumdur mən düşmüşəm. Müsibət deyə müsibət. Dedim axı Fasilə deyə. Deyin də. Kəs deyirəm sənə. Bəsdir. Kəs. Salam. Xoş gördük. Mədinə, bir dəqiqə dayan. Oradan keçməyəcək. Salam, necəsən? Eşitmişəm dava olub. Fikir vermə, boş şey. Hə, mənə bax, möhkəm dur. Hə, səni axtarırdılar. Bu bir, bu da sənin telefonun bağlıymış, hə, bu da sənin. Buyur. Özün necəsən? Allaha şükür. Hə, Fuad da soruşurdu səni. Keçmiş muz redaktor zəng eləmişdi. Telefonunu qoydu. Deyəsən o təzədən. Sağ ol. Çox sağ ol. Bura bax. Bilmirəm bu heyvanxanada nə görmüsən. O qədər iş var. Vallahi burada sənə göz verib şıx verməyəcəklər. Elə bilirsən, sənin kimi həqiqət axtaranlar üçün bunların ürəyi gedir. Diri-diri qəbrə bastırma. Vallah, vallah günahdır. Sən haqlısan, əlbəttə haqlısan. Mən özüm də bunu başa düşürəm, amma... O ki qaldı heyvanxanaya, axı hərdən bir insana da rast gəlirsən. Elə sən özün... Raya. Şu möhtəşəm də. Qapını bağlamamışdın. Bu indi sizin eləcək. Mən məşq eləyirəm. Qapını niyə sındırırsınız? Heç bir nigarançılıqları yoxdur. Onlar ləkəsizlə, başa düşürsünüz, günahsız, saf, pak. Onlar sanki bir dalga aparır. Aydındır? Min dəfə sənə demişəm ki, içəri girdin. Qapını bağla. Bunu yadda saxlamaq belə çətin deyil. Xala gör sənə necə qəşəng konfet alır. Kukulumu gülü. Nə vaxt gələk danışaq? Nə vaxt gələk? Axı mən sizə demişəm. Demisən, amma vaxt gedir. Vay mənim balam. Gəl danışaq. Maraqlı söhbətimiz var. Çox-çox maraqlıdır. Mən axı bunu istəməzdim. Gələcək, gələcək. Yaxşı, yaxşı. Ağlama, sizə qonaq gələcək.
Günaydın mənim mələyim. Yaxın zamanlarda sənə qovuşmaq arzusu məni göylərə qaldırır. Mən xoşbəxtəm. Alo, mən Mədinəyəm. Siz, dedilər ki, siz də aktor şöbəsinə? Hə, Mədinəyəm. Dedilər mənə... Hə, bəli, bəli, mənəm, Mədinəyəm. Dedilər sizə... Neçədə? Mən Mədinəyəm. Mən Mədinəyəm, mən. Ay, sən kimsən? O Mədinə kimdir axı? Ben senin yanında... ...yanında olmam. İstədiyiniz yerdə sizə ev alarıq. Bundan 1000 dəfə yaxşısını. Vallahi bizdə darısqallıqdır. Rayalı heç bilmirik hara qoyaq. Uşağım da elə istedadlıdır ki. Bu egoizmdir. Bəli. Ailəmiz böyükdür, evimiz isə kiçik. Pul istəyirsiniz, pul verək. Ev istəyirsiniz də, o da baş üstə. Əgər razı olsanız, uduzmazsınız. Yox, əgər razı olmasanız, onda... Bu həyatdır. Bacarmaram, bilirsiniz. Mən burada doğulmuşam, boya başa çatmışam. Burada ana olmuşam, bura ata ocağındır. Hanım. Siz mağara təfəkkürü ilə danışırsınız. İnsanlar var ki, vətəndən köçüb gedirlər, uf da demirlər. Düzdür, bəzən onları şərait məcbur eləyir. Bilirsiniz, qonşu-qonşu ilə yola getməyəndə axırı yaxşı olmuş. Hə, məni hədələyirsiniz. Hədələmirəm, əzizim. Sadəcə biz bir işə başlayanda onun mütləq axırına çıxırıq. Yenə də deyirəm. Mən bacarmaram. Hə, bir. Düz başladınız. Yaxşı başladınız. Barmaqlarınızı dartın və dairəni bir balaca genişləndirin. Bir az da genişləndirin. Aha, indi balansı, bir-birinizi sıxmayın, dönün. Bir. Bəli. Alo. Mən eşidirsən, alo. Bəli. Tanıdım? Yox. Mənəm, Fuad. Hə. Salam. Necəsiz? Məsafəyə görə məndən, sizlə danışırsan. Bilmirəm, səsiniz nəsə dəyişib. Dəyişər də vaxt ötürür. Üzümüşəm. Kişiləşmişəm. Əvvəla başın sağ olsun. Hər şeydən xəbərim var. Bilirəm, problemlərin az deyil. Bilirsiniz, gərək məni bağışlayasınız. Mən indi uşağı götürməliyəm. Yaxşı, bağışlayın məni. Oğluna məndən salam deyil. Mən bütün problemləri aradan götürə bilərəm. Ayağım yüngüldür. İnanmırsan, sınıyarsın. O vaxt məni istəmədim. Nə olar? Gəl fikirləşək. Mən gələcəm. Toy paltarlarını, müxtəlif xəzləri, aksesuarları reklam edirik. Antik mallar, müxtəlif etnik qruplar, müxtəlif pozalar, müxtəlif bölgələr və s. və ilaxır. Dünyada çox tanınmış şirkətlərlə işləyirik. Butik A qrupu, Prima, Kosmik Çarşı, La Scala və s. və başqaları. Sizin 2 çəkiliş gününüz var. Əmək haqqı 500 şərti pul vahidi. A variantı uğurlu sayılır. B variantı uğursuz sayılır. A variantı qəbul olunur, B variantı qəbul olunmur. Təşəkkür edirəm.
Eğer sualınız varsa cevap vermeye hazırım. Yani yoktu. Yeter, o birisine. Gider, gider. Ali, sana bana bak ya. O yukarılara fikir verirsin. Qəribədir. Nədir qəribə? Heç demədilər, ikinci çəkiliş nə vaxtdır? Nə ikinci çəkiliş? Əvvəldən dedilər axı, iki gün. Deyəsən, səni aldadıblar, Mədinə. Necə? Onlar getdilər aeroporta. İstanbula biletləri var idi. İstədiklərini elə bugün çəkdilər, getdilər. Mən bilməmişəm. Sən bunu əvvəlcədən mənə desəydin. Qoymazdım o əclaflar aradan çıxsınlar. Onsuz dolardan gözüm su içmirdi. İndi mənə aydın oldu, niyə məndən əl çəkmirsən? Ona görə ki, sən göylərdə uçursan. Əfəlsən, elə mənim kimi. Afərin. Afərin. Mən də deyirəm, bu niyə dalımca düşüb? Mədinə xanım, Mədinə xanım, sinar yazmışam. Şəxsən sizin üçün. Yaxşı, mən razıyam. Bura ver sinarini. Bu nədəndir? Hə? Həyatdan. Ver. Ver onu oxuyum, həyatdan söz qalın. Bilirsiniz, ən maraqlısı nədir, kollega? Bu axmaq, iyrənc həyat nə vaxt məni işgəncələrdən qutaracaq? Mən o 500 dollara görə danışmıram, Rəhman. Tamam, başqa şey deyirəm. Bax, məni addım başı həyat qamçılayırsa, buna dözmək olar. Başa düşürəm. De, de görüm. Başa düşürəm. Sən mənə de görüm, mən necə yaşamalıyam ki, göydən başıma daşlar yağmasın? Öz-özümü necə müdafiə eləyim? Bunun üçün mən kim olmalıyam, kim? Mən bilmirəm. Heç nə də anlamıram. Məndən olsa sən mələksən. Sənin indi dəbdə olmayan, ismətli olmağın da buna xələl gətirmir. Buna görə sənə mükafat düşür, valla mükafat düşür. Görərsən, sən bu mükafatı nə vaxt alacaqsan?
o bir parçanı hazırlayın. Burada ne alaydı? Keçen suya gitmez. Bundan sonra benim sen ancak bizle işleyeceksin, düzdü. Kullarını hazırlayın. Yok, doğrudan darıkma. Yaxşıydı. Yok, yaxşıydı. Ha, çok yaxşıydı. Gelmeye olar. Al bak, bak. Çok sağ ol. Bunu belele. Demiştim ahı, getirmişim. Bugün el havada. Normaldi. Senaryini ben götüreceğim. Madem ki demişim götüreceğim. Koy senden temiz söhbet eleyek. Eğer iş ciddi ise menlik değil. Ben de bura. Kup kurudu. Bir de bilirsen. Ben yiyesiz değilim. Şehid arvadıyam. Ben kitabına yazma. Bildin? Bilirsen ben istemezdim. Neyse çaş baş salasan. Mənə elə gəlir ki, kişilərin hamısı... Əclaflılar, eləmi? Kişilərin hamısı öz planlarını qarşı tərəfdən razılaşmadan qururlar. Sən... Ay Allah, gör nə danışıram. Dəliyəm, mən. Dəli. Sən gözəlsən. Dəli də deyilsən. Amma mənim planlarımda səhv elədin. Onları mən qurmamışam. Onlar özü yaranıb. Bir fantastik yuxu kimi. Görünür, indi yuxudan ayrılmaq vaxtındır. Sən söz planlarını qur. Məni isə, məni də öz kölgən hesab edə. Mən razı. Bağışla, amma bu mənlik deyil, Rəhman. Vallahi, heç nə başa düşmürəm. Çıxıb cəhənnəm ola bilərsiniz.
çetin tökülsün. Stop. Bir de deyirəm. Ağlar olduqca möhtəşəmdirlər. Onlar tələsmədən peyda olurlar. Özlərindən zarafatdır. Hə? Heç birini yarancılıqlar. Bu ərzə çoxdan yazılıb, amma dünən veriblər mənə. Zarafat deyil. Günahsız. Sağ. Yorulmuşam. Bu bir. İkincisi mənim şəxsi problemlərim var. Üçüncüsü mənim məzuniyyətə çıxmağım teatra heç bir xələl gətirmir. Çünki oynadığım rolların hamısı ya kütləvi səhnələr səviyyəsindədir, ya da salam sağ ol, başqa heç nə. Sonra mən festivala dəvət. Ah, bu da əsas məsələ. Festival. Bu teatr sənə yad deyə. Ögeydi, ögey. Sən təsadüfi bir adamsan. Yol keçirsən buradan. Teatrla heç bir əlaqən yoxdur. Festival! Ne festival? Sözlü deyil, belə dedi. Söhbət ondadır. Şampanlar, güllər, çiçəklər, şansöhbət. Niyə hər addım başı məndə günah axtarırlar? Mənim səhifim nədədir? Bu yandan Venesiya. Səpələnir, mükafatlar. Hə, yeri gəlmişkən. Hə, hə, söndürün onu. Siz magnitofonu söndürməyi unutmuşsun. Bir də başlayaq. Unutmuşam. Mən axı demişdim. Yaxşı, bu da açıq deyil. Mənim nə günahım var? Günahın? Sən bilirsən niyə bunlar bizi sevmirlər. Çünki bizim xəmirimiz başqadır. Başa düşürsən, bunlar bunu bağışlamırlar. Burada heç kimə güzəş yoxdur. Burada seçilmişlər yoxdur. Hə. Çünki teatrın fədaisi deyilsiniz. Ay, başınıza dönün. Mümkün deyil, mümkün deyil. Teatrı döndərmişsiniz, nə bilim nəyə? Görün, nə inirsiniz. Siz axı rejissorsuz. Cəmaatın qabağında saxta oyunbazlıq nəyə lazımdır? Bəs deyil? Əl çək məndən! Qutar, bezdirmişsən cəmaati. Başa düş, bura dəfn bürosu deyil, bura teatrdır, qaynar qazandır, həyat məktəbidir. Məni bəyənmədi, eybi yox, unutduq, faciədir, yaxşı. Bəs hanı, hanı o, hə? Hanı, hanı? Primadonnadan payını aldın, aldığın əcəb oldu. Xoşuna gəlmədi, sən axı buğdayı yiyib cənnətdən çıxmışsan, onun üçün də bu cür. Sakit ol, özünü ələ al. Mən sakitəm, sakit! Buna bir bax, gülmə şəkər. Bilirəm, sən qara qarqalardan deyilsən, ququşsan, əlbəttə, sənin xoşuna gələ bilməz. Sənin xoşuna bilirsən, siz Allahdan qorxmursunuz? Əşi, Allahım, bura nə dəxli var? Mən o mənada... Əşi, mən sənə niyə hesabat verməliyəm ki? Ərzədə yazmışsan, cavabını da alacaqsan. Qayda qanunla, başa düşdün, vəssalam, geri. Mən səndən niyə inciməliyəm ki? Ərzədə yazmışsan, Allah canını sağ eləsin. Geri.
Eyleş bacı, eyleş, eyleş. Hoş geldin sen. Çayını rahat iç. Ne var, ne yok? Bizim kağızlar köməyinə çatdı. Baxaq görək də, inşallah çatar. Əlbəttə çatar. Elə belə söhbətə gəlmişsən. Əcəb eləmsən. Yaxşı çaydı. Nuş olsun. Görürəm, danışmaqların yoxdur. İstəyirsən, özüm danışam. Necə bilirsən? Hə, nə olar? Belə fikirləşirəm ki, səninlə ən vacib məsələlərdən danışmaq olar. Sən başa düşənsən. Dünyanın ən vacib qanunlarından biri müvazinət qanunudur. Bunu sən özün fikirləşmişsən? Bağışla, kəşf eləmişsən? Bunu mənə dostum danışıb. Mən özüm də onu bilirdim. Mənim o dostum həyatından yerdən göyə qədər razıydı. Yol polisi işləyirdi. Rüşvət alırdı. Araq içirdi. Qumar oynayırdı. Arvadı da ki, dünya gözəli. Bir dəfə qaçaqmalçılarla əməliyyat zamanı kişiləndi. Qəhrəmanlıq göstərmək istədi. Mənəmliyi tutdu. Kamazı döndərib üstünə elə sürdülər ki, bütün inşallatı çölə çıxdı. Xurd xəşil oldu. Qəbərməyinə laf az qalmışdı. Amma ölmədi, xortdadı. Yatağından yarım can durdu. Arvadı dedi ki, nəyimə lazımdır bu? Uşaqlar da qoltuğuna vurub getdi. Mənim o dostum qəhrəmanlıq barədə təzədən fikirləşməli oldu. İndi hardadır? Buna deyərlər Amplitudanın ayrılması. Dostum belə deyirdi. Ona da bir həkim demişdi. Odur ki, gələk ağırlanmıyorsan. Nə mənada? Fərqi nədir? Hər yaşlılığın, bacı, bir cəzası var. Bu qanundur. Olağanı şey. Özüm gördüm. Oh! Mən kimi görəm? Ayağım, ayağım. Gel, gel, keçişəm. Məndən qorxmursan, qorxmursan ki, hə? Dayda, əmək, dayda. Gel içəri, gel. Gel, keç otur, indi çay. Yo, yo, lazım deyil, tələsirəm. Bacı, mən bura baxınız dəfədir gəlirəm. Mən sabah səhər o başdan çıxıb gedirəm. Valla, Qazaxıstan tərəfə gedirəm. Deyirlər, orada iş çoxdur. Mühəndisə fəhliyə ehtiyac var. Hə, bizimkilər çox oradadır. Görək də. Mən bəlkə vətənə heç qayıtmadım. Zdes vitişi Radnova doma, radila minya mamaşa. Zdes poznal peçal i radist, zdes prışla kamne limov. Küçə farkı.
Zövqüm körlanım. Axırıncı dəfə. Yol pulum çatmır. Mədinə. Aycan. Mən də oradan gedirəm. Vicdanım haqqı. Oğraş! Oğraş! Yenə köpək! Haralardasan mənim mələyim, mən dözərəm taleyimin amansız zərbəsinə. Haralardasan... Mənim mələyim, mən dözərəm taleyimin hər zərbəsinə, çünki gözləyirəm səni. Xoşbəxtəm ona görə ki, bilirəm, vaxt gələr. Xoşbəxtəm. Xoşbəxtəm. Kim var orada? Kapını açın. Orada kimse var?
Ay. Bu sınanmış fənddir. Çok sağ olun. En ince tiyatr zarafatıdır. Heç vaxt açarı kapının üstündə qoyma. Bu birinci dəfədir başınıza gəlir? Mən bilən, hə. Bəlkə də yox. Amma qonşulardan çox görmüşəm. Hə, deyəsən, çoxdan buralarda görsənmişsiniz. Yaxşı, bəs xeyir ola, indi nə əcəb? Demişdim axı, gələcəm. Və səni buradan bir dəfəlik aparacam. Bura sənin yerin deyil. Mən palmalar əkmişəm. Palmalar. Hərçənd zəhləm gedir onlardan, amma əkmişəm. Yox, bu belə olmur. Ora çox gözəldir. Əlini buraxın. Çox gözəldir, gedək. Ağrıdır. Bir yerdə. Oğlun üçün də pis olmaz. Heç başa düşürsünüz, nə danışırsınız? Təbii ki, tək başına sən bu həyatla bacarmayacaqsan. Bəs mənim fikrim səni heç maraqlandırmır? Mən... Deyəsən, axı, səni sevirəm. Necə deyim sənə? Bir kəndçi, bir fermer kimi. Bu belə olmur axı. Olur, olur. Axı, niyə də olmasın, ay qız. Həyatda hər şey olur. İkincisi 78, üçüncüsü 81. Görürsünüz mü, hər halda tərəqqi hiss olunur. İndi isə fevral, birinci 10 günlük vur, tut 32% təşkil. Əlbəttə, bu bizi qane eləyə bilməz. Düz deyirəm, yoxsa yox? Düz deyirəm deməli, təkrar eləyirəm. Fevralın birinci 10 günlük cəmi 32% təşkil edir. Əlbəttə, bu hal texniki səbəblərdən, bir də bizim artistlərin səhhətindən alır. Daha sonra ikinci 10 günlük, 90%. Bəli, maddi maraq olan kimi işlər qabağa gedir. Elə bir əngəl yoxdur. Tarif cədvəlinə təzədən baxmışıq. Bəzi maaşları 50% eləyir. Təxminən, bu ətrafı kimsə öyrənmək istəyirsə, hamısı dəqiqliyilə elanlar olan yerdə asılacaq. Soruşmaq lazımdır. Elə-belə boş buraxmaq olmaz. Elə bu dəqiqə get öyrən, gör niyə belə eləyirlər. Hı? Yaxşı. Bir dəqiqə. Keç qızım, keç. Şamil müəllim, olar? Mədinə xanım, buyurun, gəlin. Sağ olun. Mən bir dəqiqə vaxtınızı alacağım. Bağışlayın, bax, indicə bildiyimiz məsələ... Əlavə, mən bu hissəsinin məlumatına əsaslanaraq... Bir dəyə şey göz qabağımda da. Mən bilmək istəyirəm. Siz tarifləri, dərəcələri, faizləri hansı meyarla müəyyənləşdirirsiniz? Əvvəla bir məlumat verim. Sizin o yorğunluğunuz barədə və digər məsələlərlə bağlı ərzənizə qol çəkilib. O ki, qaldı o bir işlərə, mən sizə ərz eləməliyəm ki, hər şey kompüterdə olduğu kimi hesablanıb, təhlil olunub. Tamaşaçıların sayı, xronometraj, rolların böyük-kiçikliyi, yaradıcılıq prosesində fəallıq dərəcəsi və s. və ilax. Hansı birini deyim sizə? İşin keyfiyyəti, bütün bunları nəzərə alınmır, hə? Çətin, həyat şəraiti yadınızdan çıxmasın. Hüquqi problemlər, acı taleyin ağır zərbələri. İyrəncdir. Sizin indi dedikləriniz iyrəncdir. Niyə belə həvəslə insanın yarasına toxunursunuz? Mənim problemlərimin burada oturanların heç birinə dəxli yoxdur. Hardandır sizdə bu qədər nifrət, qəddarlıq? Günahdır bu, vallah günahdır. Mən sizdən qorxuram, sizin aranızda olmaqdan qorxuram. Və siz özünüz, özünüz buranın boğanaqlı havasını udmaqdan qorxmursunuz, hə? Bir-birinizdən qorxun. Heç olmasa. Ha ha ha!
danışırsan. Sakin ol. Hardandı bu nifret? Eğer... Sakin. Sen benim hayatımı yaşasan... Eserleşme. Öz ömrün sana... Senin yuhu gibi gelecek. Sen onu haber al ki... Bu iller ərzində benim üstüme ne büyük dertler... Ne büyük nifretler yağdırıblar. Eserleşme. Mənə nisbətdə senin yaşadığın ömür... Adıca şekil çekmektir. Esas. Mutfilimdi. Sakin. Eserleşme. Özlü kərpicləri ona tutmaq lazımdır. Səliqə ilə ambara yıxın. Uşaqlara... Baxışın xanım, sizin işiniz təcrübə deyil ki. Əgər vacib işdirsə, sabah saat 12-də gələrsiniz. Mən sizi qəbul edirəm. Amma buna, bizim bu bağbana da istəsə söyləyə bilərsiniz. Narahat olmayın xanım. Xanım istəsə, telefonunuzu ona verərsən. Yaxşı? Belə havada da divar rəngəllər. Sən də ya otur, ya da keçəri də. Bağışla. Görmürsən, dəli xanadır. Bura bax, bəs bugün çay içməyəcəyik. Bilmək istəyirəm. Geçen defa ben sen dediğin o müvazinat kanunu bari de fikirleştim. Ama diyeyim ki başa ay, düşmüşsün. Yok yok yok. Ben özüm de o kadar sen diyen alimlerden değilim. Hiç savadlı bağvan da değilim. Ama bu ümumiyetle çok mürekkep kanundu. Çok. Demiyorlar ki kanunların başıdır. Bak kulağı az. Tutak ki sen mühendisin. Sən səsinin, zilin bütün diapazonlarını bilməlisən. Çünki sən oxuyanda, zilə qalxanda bağışla məni, boğazını cırıb dağıtmayasan. Həm də sənə qulağı asanların əsəblərini körləməyəsən. Qoy birini də deyim. Bax, elə bil, kiməsə xeyirxalq eləmək üçün sənin bir bağlaca imkanın varsa, bunu elə, elə, içində saxlama, elə. Yoxsa sonra qanın getdi. Xəstələnəcəksən, içində qalsa. Yaxşı, birini də deyim. Bax, harası tələsirsən, yox, qulaq as. Gözləməyi bacarmalısan. Qəribədir. Amma belədir. Gözlərini yum və gözlə. Günaydın, mələyim. İndi bilmişəm ki, həyatımın məqsədi bircə anda gözlərimi ayırmadan sənə baxmaqdır.
Hələ ki bu cəhənnəmdə bizim başa çatdırmadığımız çox iş var. Odur ki, mənə yalnız səni düşünmək və görüşümüzü arzulamaq qalır. Mənim... Stop. Bir də yazacaq. Biz axı danışdıq. Bu qərargaha məruzə deyil. Radioqram da deyil. Bu sevgi məktubudur. Başa düşdün? Getdik. Yazırıq. Günaydın, mələk. İndi bilmişəm ki, həyatımın məqsədi bir canda gözlərimi ayırmadan sənə baxmaqdır. Günaydın. Mənim mələyim. Yaxın zamanlarda sənə qovuşmaq arzusu məni göylərə qaldırır. Həyatda hər şey, iş güc, ev eşik ondan ötürüdür ki, sən yanımda olmayanda dünya gözümə dar görünməsin. Mən xoşbəxtəm, çünki səni gözləyirəm. Araya düşən hicrana baxmayaraq o visalın həsrətindəyəm. Bilirəm, günlərin bir günü gözlənilmədən gələcəksən və o gün rüya deyil, gerçəkdir. Sizinlə danışmalıyam. Sizdən, daha doğrusu sizin qardaşınız Sabir Qüdrətoğlu Cəfərlidən çox ciddi bir şikayət var. O burada yoxdur. 48 saat ərzində bu ünvana gəlməlidir, buyurun. Zəhmət olmasa, qol çəkin, xanımefəndi. O burada yoxdur. Onda gərək siz özünüz gələsiniz. Bilirsiniz, bu daha məqsədə uyğun olar. Zarafat iş deyil. Nə də qorxu, söyüşlər, qalmaqal. Yəqin özünüz dərk edirsiniz ki, bu sərgüzəşlər nə qədər narahatçılıq gətirəcək. Sağ olun. Alo. Əyyaş getdi. Növbə sənindir. Tülkü bacı, orada sizi keçi həmi gözləyir. Burda lazımdır. Tamamilə haqlısan. Ünvanı de. Mən tək bacarmıram. Hoş geldiniz. Geçin. Sağ ol. Koşuna yarayır mı koşan? Bu kaldırıyorum. Hoppa. Gözden kulaklarına geçeydi. Hem başlasın bunu sana ha? Hamsı senin olacak. Başlasın hem. Salam verin.
Haa, bayram, hoş geldin. Hoş günün olsun. Tanış olun Medine Hanım'la. Sor ya, gelin çöreceğim. Salam, salam. Hoş geldin. Bunu... Sağ olun. Sağ olun. Dostumuzdu, komşumuzdu. Ha, hoş buraya geldin. Ay Allah, nice de güzeldiler. Cımbalılardı mı? Ona bak, ona bak, ona bak. Ay Allah. Üstünde karası da var. Hoşçakalın. Medine Hanım, biz burada sürgündeyiz. Güzel sözler de demeyi yadımızdan çıkarmışız. Biraz da köpüttaşmışız. Hele belki de... Sizi bilmiyorum ama ben yok, ben yok. Ama bura... Sizin bura gelişiniz... Bu koç çağları hoşbaxt elədi. Çok sağ olun. Sağ olun. Göyçey Fatma. Yetti. Çırttan. İndi inandım ki doğrudan da bir balaca... Geç, ben yiyeyim. Biraz da çek. Aha, bir balaca. Ay, sağ ol. Bak böyle. Bak böyle. Tutuyorum. Bırak onu. Görürsen oğlum. Sen de böyle tut. Bak böyle. Çek özüne. Bak buna. Bak şimdi. Yedir. Bana yedir. Öğreşeceksen. Ben de evveller senin kimiydim. Ye. Tavşan eti değil. Bilirim hoşuna gelmedi. Sabah hamsını göndereceğim. Saklamayacağım. Çok sağ ol. Senden şehre giderik. Bütün problemlerini aradan götürerek inşallah.
Yok Fuat, özümden bacarmıram. Bağışla. Bağışla. Alo. Salam, benim Raya. Haradasan? Ha, sensen. Gelirim. Birazdan şehirde olacağım. Laf yaxşı. Ne var ne yok he? Meline, gelersen danışarım. Şehirde alem neyip birbirine. Ama seni axtarır. Allah'a çok şükür. Rahmanın da teze senaryosunu təsdiqleyimler. Mene verdi ki onu sana çatdırım. Adı bilirsen nedir günaydın meleğim. Biz değil he? Hey, niye sursan? Eşidirsen? He? He? Siz artistlerle böyle yerde qəm, qüssə, melodram, sadə zəhmətkeşlərə isə qalır ancaq gidiyor oğlum. Susmaq, gel. Susmaq, susmaq. Mən istəyirəm sənə... Ancaq demə ki, ara bir baş çəkəcəyəm. Yaxşı demirəm. Bacarırsansa bağışla. Buralar niye bu köktedir? Saraldı. Fikir verme, boş şeydi. Bildim. Her şey yaxşıdır. Ha, sen necəsən? Orada vəziyyət necədir? Sənə nə var? Her şeyi bilməlisən. Aydındır. Senarini ver. Ay. Ay, bağışla. Öz ilahəsinin istedad və gözəliyindən ilhama gələn sadiq köləniz ayağınıza düşənərək sizdən cavab gözləyir. Olun mənim... Hi-hi-hi. Qəhrəmanım. Görürsən, nə yaxşıdır. Hələ bu harasıdır. Xeyirləşər yalnız nağıllarda qalib gəlmir. O qoca əntər, bilirsən nə günə düşür? Primadonnanı deyirəm. Vəziyyəti ağırdı. İflicdi. Qara gün heç yataqdan da dura bilmir. Demişdin də, Allahdan qorxmursuz? Hələ bilinmir axırı nə olacaq. Özü bilən məsləhətdir. Daha səhnəyə çıxmaq getdi. Finita la komedia. Aslan o başını itirib. Təcili səni axtarır. Get yanına. Ay kız, hara gittin? Medine, seninleyim mi? Ay kız, buradadır, kabinettedir.
Mənəm. Mədinə. Onlar gəlim. Mən görüşmək istəyir. Lazım değil. Yeno. Lazım değil. Sen dedin. Kuhu. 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 Lazım değil. Kuhu. Bağışla. Kuhu. Bağışla. Kuhu. Nihayet. 337. Nihayet sen geldin. Sevgilin. Dayağın. Yukarı. Arkam. Ümidim. Gözümə aydınlıq gətirdin. Ələyim. Qəlbimə rahatlıq senden ayrı düştüm.
Bağışla. Bağışla. Mən sənə güvəndim. Hər gün. Hər an. Gözlədim. Gözlədim. Thank you.